Çiğ atmasın. Düzdür, biz uşaqlarımıza təhsil veririk, onları düzgün şəkildə böyütməyə çalışırıq. Amma hamımız istəyirik ki, övladımız bizim ona verdiyimiz əməklərin qarşılığında ən azından bizi sevsin, bizə sahib çıxsın, bizi çiğ atmasın. Bəs övladla, övladla adicə evində it pişik saxlayırsan, onun da sevgisini İstəyirsən ki, səni sevsin, yoxsa ona başqası yeməyini qoyanda başqasına gedib, başqa sahibini sevdiyi zaman kim olursa olsun insan inciyər, insan cırnıyar. Bilirsiniz necədir? Yəni siz, Arzuman, siz biyolojik ananızı niyə axtarırsınız? Mən bu sualımı cavab verə bilərsiniz. Niyə axtarırsınız? Sizin bir ananız var, sizi bu yaşa çatdırıb, evləndirən. Niyə? Nəyi tanımaq deyirsən? Nəyi tanımaq deyirsən? Nəyi tanımaq deyirsən? Sen yazık insan değilsen. Arzuman. Ben size teşekkür ederim. Bir saniye Arzuman. Arzuman sakin olun. Ben size teşekkür ederim. Ben sizin bir saniye Asil, bir saniye. Öz doğma anasını aktarmak kimi bundan təbii ne olabilir ki? Onu küçüğe atan ananı. Biz bunu bilmirik. Ne siz ne ben. Bəs yaxşı, okey, anasını aktarsın. Bəs bu anaya niyə haqsızlıq eləyir? Bu ana onu nəzərə almalıydı. Övlad götürən insanlar, biz bunu həmişə müzakirə eləmişik. Belə insanlar gizlətməməlidirlər. Arzuman, siz 35 yaşındasınız. 36. 36 yaşındasınız. O görək anası nə deyir? 36 yaşındakı bu anası. Bir dənə görək anası nə deyir? İcazə verin. İndi atasının anasını gəzir. Belə bir yerə çıxırlar, orada deyirlər ki, sənin yeyən yoxdur, atan anan yoxdur. Gəlir öydə əsəbləşir. Mən də ona görə deyirəm, qoy çıxsın, atasını, anasını axtarsın. Artıq dərəcədə Zahar müəllimdən xahiş eləyirəm. Bu Ramazanlıqda onun atasını, anasını tapsın, onun da ürəyin yerinə düşsün. Pis uşaq deyil, yaxşı uşaqdır, nə ayrağında heç kim sığortalanmayıb. Mən o qadının, mən üzr istəyirəm, mən o qadının danışığını hiss elədim, emosiyalarını hiss elədim. Hətta ağız, ifadə elədiyi jargonları, kəlmələri ayıbdır. Bir qadınınıza hörmət qoyun da siz, lütfən. Qadın danışanda qadın kimi danışar. Qadın, mən telefondakı xanımdan söhbət gedir, bu anamızdan yox, abıçəyimizdən yox. Bax, danışanda bir nə qədər qadını yandırıb töksələr də, nə qədər qıcıqlandırsalar da, nə qədər onu... Qadının bir qadın rəftarı var, oturuşu var, ən azından yoldaşın olub da bir müddət, yəni o da düzgün deyil, əlbəttə ki. Qadınlıq deyilən bir şey var. O da qalsın bir kənara. Qadınlıqdan uzaq durursan. O da yoldaşına hörmət eləmədiyi bəlli. Özünə də hörmət qoymur, bu da bəlli. Heç olmasa efirə, hörmət qoy, efirdə sən axsan. Bəli. Toy eləyib də, birinci yoldaşı var. İkinci yoldaşı var necə? İkinciyə elə belə stol açıb. Stol açıb, bax, üçüncüyə. Üçüncüyə. Üçüncüyə stol açıb, ikinciyə yox. İkinciyi götürdüm, qaçdım. O deyir ki, nə? Üzr istəyirəm, onunla yaşayıbdır, birinci yoldaşının da şüaxlıyım. Yaxşı, indi sən... Yəni, örgənə də bilərsiniz. Sən indi anavı axtarmaqdan məqsədin nədir? Allahım da olsun, mənim ki, anasını axtarırdı. Anasını axtarırdı, məqsəd deyəndə ki, ana axtarırdı, bu məqsədi var. Zahar bəy, axtarsın, amma bu anaya qarşına... Doğum anadan ona onun zəhmətini yerə vurmayın. Bəs bu ana sizi 36 yaşına kimi çağırır. Amma elə o ana göndəribdir. Mən tanımaq istəyirəm. Yox, bu ana özü göndərib ki, ged anasını tap, deyir, çıxır çölə, oğluma yiyəsiz deyirlər, sahibsiz deyirlər. Bəs indi danışdı axı, deyir, sən göndərdin də ana, eləmi? Eşitmirəm mən qadının səsini, verin mənə eşidim də, lütfən. Mən qadının səsini eşidim də, mənə nə deyir? Öldə əsəbləşir, mən dedim ki, tap atan ananı, heç olmasa bəlkə anasının bir uşağı var, atasının uşağı var, oğlu qızı var, ona bazı qardaş olar. Bəs mənə deyir, görün, bu nə zaman bildi ki, o evdə götürülmə uşaqdır, haradan bildi, onu ona kim dedi? Onu elə biləyim, yaqın kimsə də, tayi tüşü deyir, yoxsa belə-belə paxıllıqla deyiblər, deyiblər. Aha, bəs sən onu oradan götürəndə kimsə var idi mi? Üstündə sənədi var idi mi? Bu adamın birinci doğum haqqında şəhadətnaməsi, metrikası var idi mi? Yoxsa yox? Yox, Zahar müəllim, heç nə yox idi, Allah haqqı, heç nə. Bəs dedilər mi ki, bunu hansı şəraitdə gətirib qoyublar, necə gətirilibdi, hansı rayondan gətirilibdi? Vallahi onu bilmirəm, bizə heç nə demədilər, heç nə.
Onun da bütün bədəni, başı, hər yeri yarı idi. Gətdim həkimə zədə göstərdim. Nə qədər ona mən xərc çəkdim. Allah haqqı. Onun toyla yaşını keçirmişəm. Yox, siz mənə bir dənə dəqiq deyim görüm. Arzumanı siz doğum evindən götürmüsünüz, yoxsa uşaq evindən götürürsünüz? Yox, uşaq evindən götürdüm. Doğum evi deyil, uşaq evi. Dəqiq uşaq evi idi? Hə, bəli, dəqiq uşaq evi. Ola bilər ki, Arzuman bu gerçekleri öyrənib, bezdirib ki, bəs mənim gerçek anam, gerçek anam. Anası da, xanım da yollayıb ki, get tap. Ola bilər, indi ya zəlzələdən, ya vəlbələdən adam gəlib axtarmağa. Artıq bəlli olub o adamı, çünki yəni mən doğmalarımı axtarıram. Biz burada onu çox görmüşük ki, onsuz övlad götürənlər əvvəl-axır gəlir, çıxır bura. Ona görə övlad götürənlərin açıqca götürdüyünü bildirmək lazımdır. Mən ona görə hamısının Azərbaycan xalqından. Xahiş edirəm ki, heç kimin evlat mənə baxı, Allah götürməsin. Yo, övlad götürməsin dedi. Nə dedin? Bir saniyə, bir saniyə, lütfən, bir saniyə. Nə söylədin? Zahar müəllim, deyirəm ki, hamının Allah özünə evlat versin. Heç kəs evlat götürüb axırda belə olmasın. Bu sizin... Mən xahiş edirəm, onun atasını, anasını tapın. O da rahat olsun, o da nervlənir, öyə gəlir, əsəbləşir, deyir mənim atam anam kimdir, bəli, mən niyə bir oldum, mən də nə rahat olurum. Zahar bəy, baxın dediyim kimi, Arzuman bezdirib, bu xanım da artıq deyib ki, get gerçək ananı tap. Deməli, görürsünüz, bu bir peşmançılıqdır. Xanım deyir ki, Allah hamıya özündən olan uşağı qismət eləsin. Çünki bu xanım sizi tapdığına, sizə analıq eləyib, sizi 36 yaşına gətirməyinə, siz bugün onu peşman eləmişsiniz. Amma Arzuman elə olmasın ki, o ananın da xətirinə dəyməyin. Arzuman, o ananın xətirinə dəyməyin, öz ananızı tapanda sonra gedib ona yalvarmaq ehtimalı çoxdur. Və yaxud ona görə də Bu qadın Arzuman o qədər balası kimi, oğlu kimi sinəsinə çəkib ki, oğlunun belə fikirli evdə oturmasını, oğlunun fikir çəkməsini belə istəmir. Bilə-bilə ki, axtarılan məlumatlar onu izlədilər. Mənim ürəyim ağrıdı qadına, həqiqətən ürəyim ağrıdı. Çünki bezdirildiyindən yox, silər qutarar. O qədər çox istəyir ki onu. Canım, qoy gör, nəsə deyir, nəsə deyir. Çox ağır bir durumdur, çox. Qurban olum sizə, bilirsəm nəyə deyirəm onu. Yəni, deyirəm ki, nə, bax, bu dura belə çıxıbdır, bu atasını, anasını axtarır. Öz fikridir, mən özünün seçimidir. Mən gənə heç nə demirəm, atasını, anasını tapsın, geçsə də özü bilər, qalsa da özü bilər. O uşaq deyir ki, mən elə yanımda saxlayam deyən belədir. Özü bilər, öz seçimidir, öz fikridir. Mənə bax, sən necə böyütdün bunu? Sən onu necə böyütdün? Nələrlə böyütdün? Gəlsə gənə balamdır mənim. Ha vaxt gəlsə mənim balamdır, valla. Mən onu nə günlə saxlamışam, Allah bilir keçin. Allah şahiddir. Necə saxlamışsan? Haralarda işlədin? Nələr elədin? Hər evdə, bax, Gürcistanla Bakı arasında ağır edilmişəm, gəlmişəm. Bu yaşında yenə işləyirəm, mən ona 50 rapatqa verməmişəm, kənd yeridir. Onu heç cür saxlama, onu elə saxlamışam ki, deyək Bakıya gedirəm, mən gedim, gəzim, görəm nə var, nə yox, iş tapmaq istəyirəm. 500 manat qoymuşam cibinə gedib, gəlibdir. Bir dəfə ona deməmişəm ki, sən bu pul niyə xarış deyibsin? Bir səni, bəs haralarda mikrofon? Bəs sən harada, sən kənddə nə işləyirsən, nə işlə məşğulsan? Nə bilim, süpürgə alıram, satıram, belə dana işləyirəm. Süpürgə satırsan? Hə, bəli. Bacım var, qardaşım var, onlar kömək eləyir. O da eləməyəm, Moskvadadır bütün bacım, qardaşım.